Hörmətli cənab prezident, mənə göstərdiyiniz yüksək etimada görə sizə dərin minnətdarlığımı bildirirəm. Bu vəzifəyə təyin olmaqla öhdəmə düşən məsuliyyətin ciddiliyini tam şəkildə dərk edirəm və inanıram ki, sizin cənab prezident və bütün mənə inanan insanların etimadını doğrultmağa bacaracağım. Mənim fəaliyyətim haqqında dediyiniz sözlər, verdiyiniz qiymətlərə görə sizə dərin təşəkkürümü bildirirəm. Mənim üçün belə bir qiymətə layiq olmaq böyük şərəfdir. Sadaldığınız hər bir uğurun, hər bir nailiyyətin arxasında sizin köməyiniz, sizin dəstəyiniz dururdu. Keçmiş illər ərzində sizin dövlətçilik ideyalarınız, vətənpərvərliyiniz, Azərbaycan dövlətinin maraqlarını sədaqətlə, iradə ilə, cəsarətlə qorumağınız, insanlarla, Azərbaycan xalqı ilə birliyiniz mənim və mənimlə çalışan bütün insanlar üçün bir nümunə idi. Bizim fəaliyyətimizi istiqamətləndirən bir nümunəyidir. Biz fəxr edirik ki, son illər ölkəmizdə baş verən müsbət meyillərdə, dəyişikliklərdə, inkişafda, Azərbaycanın beynəlxalq arenada nüfusunun artmasında biz öz kiçik də olsa tövbəmizi verməyə bacarmışıq. Mən əminəm ki, vəzifədən asılı olmayaraq, insan öz yolunu seçəndə, peşəsini seçəndə, hər hansı bir işinə, əməyinə vicdanla yalaşmalı, qarşısına aydın məqsədlər qoyub bu məqsədlərə nail olmağa çalışmalı, söz və işlərində birgə olmalı. Rəhbərlik etdiyim Heydər Əliyev fondu artıq 13 ildir ki, öz fəaliyyətini humanizm prinsipləri əsasında qurub. Biz bu illər ərzində bir çox iri miqyaslı layihələr icra etmişik. Biz Azərbaycanın ictimai və siyasi həyatında fəal iştirak edirik. Biz infrastruktur layihələri icra edirik. Eyni zamanda bir heç zaman bu 13 il ərzində ayrı-ayrı insanların problemlərinə biganə qalmamışıq. İnsanlarla ünsiyyətdə olmaq, onları dinləmək və eşitmək, köməyə ehtiyacı olana kömək etmək, mənəvi dəstək vermək Heydər Əliyev Fondunun hər bir əməkdaşının birbaşa vəzifəsidir və hesab edirəm ki, bütün dövlət qurumlarında çalışan insanların bu əsas borcudur və vəzifəsidir. Gündəlik fəaliyyətimizdə insansevərlik, mərhəmət, qarşılıqlı hörmət, mehribançılıq unudulmamalıdır. Əksinə, məhz bu mənəvi dəyərləri yüksək tutaraq ən yüksək qələbələri əldə etmək olar, ən böyük zirvələrə qalxmaq olar. Hörmətli cənab prezident, hörmətli Təhlükəsiz Şurasının üzvləri, mən sizi əmin edirəm ki, mən öz gələcək fəaliyyətimi məhz bu prinsiplar əsasında qurmağa çalışacağım. Ölkəmizin və xalqımızın maraqlarını hər bir şeydən üstün tutacağım. Azərbaycana layiqli xidmət eləməyə çalışacağım. Bir daha göstərdiyiniz etimada görə sizə dərin minnətdarlığımı bildirirəm. İclasda Təhlükəsizlik Şurasının üzvləri Azərbaycan Respublikası Prezidentinin qərarını dəstəklədiklərini bildirdilər və Mehriban Əliyevaya fəaliyyətində uğurlar arzuladılar.